Dekabrın 1-də Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirilib. Çalışmaya azadlıq! Çalışmaya azadlıq! Bəs Bakının mərkəzi Fəvvarilər meydanında etiraz edənlər necə cəzalandırılıb? Salih azadlıq! Meydana etiraza çıxanlar polis maşınına mindirilərək bölməyə aparılıb. Hətta iştirakçı olmadığını deyən ictimai fəal Rüstəm İsmayılbəyli də polisin gözündən yayınmayıb. Aksiya təşkilatçıları İlkin Rüstəmzadə və Mete Türksoy etirazdan öncə saxlanılaraq paytaxtdan uzaq məsafəyə aparılıb. Salih Rüstəmli 25 gündə aclıq elan edib, sanki ölüm aclığına keçib. Saxlanılanların bir neçəsi polis zorakılığı ilə üzləşdiyini deyib. AXCB fəallarından Paşa Dadaşzadə də xəsarət alıb. Onun etiraz edərkən Salih Rüstəmlinin fotosunu qaldırdığı qolu 3 yerdən sınıb. Məndə Salih Rüstəmlinin şəkili var idi məndə. Biz aksiya yerinə yaxınlaşıb da Tofiq Yaqublu var bizdə. Allah onu ömür versin. 10 polis onun üstünə tökülən zaman mən də hücum çəkmişəm. Nə edirsiniz? Tofiq bəyə aparılır. Bir əlimdə də bir şəkil görünürsə, bir polis məni sürüdü belə. Deyim, bırax özün maşına ver. Neç qorumu vurdu, qan qurdu, bastı maşına. Ya qolum orada sındı. Milli Şura və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu başına torba keçirilərək döyülüb. Mən elə bildim, boğub öldürəcəklər. Düzü, mən ölməyə hazır idim zərbi ilə, nə tapançı ilə, nə bilə, amma boğulub ölmək mənə bir az dəhşətli gəlir. Daxili İşlər Nazirliyindən bildirilib ki, Yaqublunun polis bölməsində döyülməsi xüsusi təzyiqə məruz qalması ilə bağlı iddialar əsassızdır. Bir qrup şəxs icra hakimiyyəti ilə razılaşdırılmamış aksiyaya cəhd edib, qarşısı da polis tərəfindən alınıb. Saxlanılan 5 nəfərə bugün dekabrın 2-sində Səbai rayon məhkəməsində həbs qərarı çıxarılıb. AXCP üzvləri İlçin Teymurov 25, İlham Hüseyin 30, Səyyad Quliyev 15, İlxan Əliyev isə 20 sutka inzibati qaydada həbs olunub. Onlar inzibati xətalar məcəlləsinin karantin qaydalarının pozulması maddəsini pozmaqla təqsirləndirilib. Heç bir özünü təqsirli bilmədi. Ümumiyyətlə, karantin qaydalarının pozulması ilə bağlı heç bir sübut peş materiallarında yox idi. Səyyad Quliyev bildirdi ki, onu polis maşınına mindirərkən sol gizgahından və başından yumruqla zərbə indiriblər, onu döyüblər polis maşınında. İlham Hüseyni gördüm və bildirdi ki, məhkəmə vəkili olmadan keçirilib və ona da 30 gün müddəti inzibati qaydada həbs edirlər və indi biz həmin qərardan apellyasiya şikayət edirik. 30 günlük azadlıqdan məhrum edilən digər şəxs Rüstəm İsmayılbəylinin ailəsi və dostları onun aksiya iştirakçısı olmadığını bildirib. Məhkəmə zamanı 3 şahid dindirildi. Vəkil Rüstəm özü də və biz 3 şahid sübut eləməyə çalışdıq ki, Rüstəm aksiya iştirakçısı olmayıb və bununla bağlı dəhşət çox sübutlar var. Lakin onlar mesajlara baxmaqdan da imtina elədilər, statuslardan da imtina elədilər, kamera görüntülərinə baxmaqdan da imtina elədilər. Rüstəmin həbsini tamamilə qanunsuz hesab edirəm, çünki ona verilən maddə karantin qaydalarıdır. Rüstəm həmin vaxt ərzində aksiya ərazisində belə olmayıb, aksiya ərazisindən kənarda olub və tək olub. AXCP üzvü Salih Rüstəmli həbsinə etiraz olaraq 27 gündür açıq edir. Sağlamlığı təhlükə altındadır. İctimai fəallar hakimiyyətdən Salih Rüstəmlinin azadlığını tələb edir.